Hayır, orada oturmanla buradaki o diyaloglar eyni değil. Burada otursa diyaloglar farklı müstəvid olacak. Hiçbir farkı yoktur. Ya o otakta otur, ya bu otakta otur. Mənə elə gəlir ki, o da onun... siz eşidir, siz de onu eşidirsiniz. Mənə elə gəlir ki, onun valideyni bu atayla beraber uşağın verilməsində günahkardırlar. Bunlar bir yerde eləyiblər bunu. Mikrofon. Ki bizim özümüz bilirik hara getdik. Çünkü adamlar özleri itiraf edilir. Kaynanamın demek olur. Ay Elmira Hanım, sen deyirsən ki o kişi bilirdi ki o ara gedir. Bir dakika, kaynanamın dayısı kızı mənə dedi ki, getmişdim. Efirə bağlanmamış, korktu. Elmira Hanım, məncə yeganə atasını, bacı və qardaşını gördükdən sonra sizin bu sözlərinizə görə inciyəcək sizdən. İnciyəcək yox, imtina etsin. Əgər o onu bağışlasa. Məndən. Aa, bu nədir? Siz o kız 33 ildən sonra gəlib sənlə görüşüb, kızın karşısına şərt koyursan ki, sənlə, mikrofon. Şərt koymuram, ona göre ki, xoş gedəm xanım, mən küçələrdə kör ola. Ay, Elmira xanım, sən kıza şərt koyursan mən ki. Mən uşaq axtarmışam, o harda qalıb. Bugün hazırın naziridir. Hazırın naziri deyil bugün. Ne hazır naziri? Davleniyem kaldırmışsa. Elə bir uşaq böyüdüm, getirib 33 yaşa. Bir hazıra naziri. Mən böyütməmişim. Atırsa da siz de atmışsınız. Mən yanımda uşaq atanda. Necə mənim yanımda? Yanımda fakt ortada mı da? İkimiz de atmışsınız. Məncə o kadın itirilmiş, bu iller ərzində itirilmiş mənəvi haqqı olan şeyleri tələb edir sadəcə olaraq. Bəli. O özün, özü istəməyib ki, özündən asılı olmadan uşağı atıb və ya verilib. Bəli. Və bunun bu emosiyalarını, bunun bu yanını... Elmira xanım, siz istediğim için size deyirəm. Siz yeganənin gözünde bir ana kimi kalmak istəyirsinizsə, onun atasına karşı ehtiyatlı olun. Çünkü ben o aileni gördüm ve yeganəni de tanım. Ben de sana deyirəm ki, yeganə onu bağışlamayacak. Siz mi koymayacaksınız? Ben yok, öz fikir. Burada dedi axı. Hayır. Burada dedi axı. Hayır. Hayır. Yeganə onu bağışlasa məndən imtina etsin. Hayır. Yeganə o kadar merhametli bir kızdı ki. Yeganə o kadar terbiyeli bir kızdı ki. Yeganə o kadar büyük bir üreye sahip ve kişi kimi kızdı. İndi bir çoxlarında, bakın, bazı etrafımızda insanlar var. Söz deyip sözünden kaçanlar. Ama yeganə kişi kimi kızdı. O heç vaxtı dediği sözden dönen değil. Kişi kimi bir kızdı. Mert, əxlaqlı, namuslu, terbiyeli. O atasını ve kardeşini gördükten sonra o size diyecek ana. Ana demir hele ki. Size müraciət edecek ki niye onlara karşı belə olursun. O elə bir dənə onun oğlun görsün kamandarın. Görməz. Ay Allah. Ay Allah, nə qəddarsan isən. Bir dənə söz deyim, xətrivə dəyməsin. Elmirə xanım, mən sənin tərəfindəyim, bu məqam xoşuma gəlmir. Bilsən niyə? Bəli, sənin haqqın daha çoxdur uşaqla ünsiyyət saxlamaq. Əli bəy, bir qurban olum. Qulaq asmasan danış. Qoy fikrim bitirsin. Danış. Ya mən danışım ya sən danış. Olar mı elə? Tofiq kişi demək ki, bu illər boyu axtarmısan ki sən. Bu illər boyu mənə qulaq as kızım. Bilirsən ki, sərf eləməyəcək qulaq asmırsan. Yox, tabii. Qulaq as bir dəqiqə. Sən qızını axtarmısan, ya qızını axtarmısan ki, ondan manipulyasiya eləyib, Kamrandan, Kamandardan qisas alasan. Anlamadım ben. Belə çıxır. Kamandardan qisas almaq üçün axtarmamısan ax qızını. Sən qızını axtarmısan sadəcə. Qızına qovuşmaq üçün axtarmısan. İndi qıza qovuşduran xanım həzrətləri sənə deyir ki, qulaq as kızım. Bir icazə ver, atasınla da görüşsün. İcazə yox, yəni mənəvi icazə ver. Sakin, sən fiziki icazə verənməzsən. Burada hüquqşünas əyləşib, burada hüquqşünas əyləşib. O xanımın ixtiyarı var kimlə istəyir görüşmək. Onu sən eləyə bilməzsən, axıra kim dinlə nə demək istəyirəm. Sən 33 il bunu axtarmışsan ki, manipulyasiya eləyəsən. Olmaz axı. Allah var axı. Axtarmışsan, axtarmışsan, axtarmışsan da, axtarmışsan, Allahım var da, yox, axtarmışsan da, düzdür kızım, anasan da mərhəmətim var, kamandar haqsızdır, sən haqlısan, aydındır, amma sən nə tər deyə bilərsən ki, qız atasını da duyub, qoxusunu alıb, onunla görüşməsin. Yo, Əli bəy, bəs o kişi zamanında, bir də güzür istəyirəm, o kişi zamanında, Əli bəy zamanında mənə haqqın çoxdur, elə udarlar vurub. Haqqın çoxdur, mən nə deyirəm? Elə udarlar vurub. Elmira xanım, üzr istəyirəm. Yo, üzr istəyirəm. O sadəcə fikirlərini düzgün ifadə edə bilmir. Bəs axı o kişi bu qadına demişdi axı, sənin o uşağın və özün mənə lazım deyilsən. İndi bu uşaq ortaya çıxan zamanda nədən bu gəlib cavabını verməyə gəlir? Bu müdaxilə eləyir. Sən
Elinə söhbət etməli, mənim fikrimdə sağ olsun. Qulaq asın, bir də Elinə xanım, qulaq asın. Mənim fikrim odur ki, sən haqlısan, sən haqlısan, dedim bax, əvvəldən dedim axı. Amma dedim ki, Allah da var, Quran-Kərim də var, haqqımız var, deyir, bağışlasan sizin üçün daha yaxşıdır. Bağışlasan yaxşıdır, deyir. Bəli, bəli, bəli. Bağışlasa yaxşıdır. Bu uşaq, bu veriş sayəsində çıxıb da ortaya, siz qavuşmusunuz da, çıxardanlar sizdən xarş edirlər ki, görüşdürün də, bu qədər mi səhətində görüşdürün? Yazı olar bir sözdür. Bəli, buyurun. Dəyəri olsaydı, cavab verərdim ona. Xoşqədəm xanım xarş edib deyir. Xoşqədəm xanım deyir ki, görürsünüz, siz xoşqədəm xanıma xeyirdir. Mən də deyirəm ki, diz çöküb küçələrdə, o balanı mən axtaranda, o haradaydı? Qız özü istəsəməz. Hansı qapılardaydı? Kız özü... Haradaydı? Ay, Elmir xanım. Bəlkə yeganə özü istəyir. Yeganə özü də istəyir. Yeganənin ən böyük arzusu həyatdakı təkli. Yox olsun, qardaşı olsun, bacısı olsun. Bacı qardaşı istəyir özü də yeganə. Dünən dedi deyəsən. Nə olur xanım, əllərdə niyə belə eləyirsən? Özüm saxlayıb böyütdüyüm uşaqlara. Uşaqların istəyinə qarşı getməyə mənim ixtiyarım yoxdur. Yox, burada bir sənə gəlir. Bu saxlanmıyor. Bir dəqiqə, Zülfiyyə xanım, burada o qədər psixotravma var ki, o travmaların heyfini almaq istəyir kəmandardan. Eyni zamanda məncə qorxur ki, atası ilə görüşsə, bundan ayrıla bilər. Travmaların əvəzinin narahatlığını çəkir. Aa, Doğuş bəy gəlib. Aa, deyim gəlsin də. Ay, Doğuş bəy, gəl içəri. Mən onu çox istəyirəm, çəkdir. Gəl, üstünü çıxart, gəl içəri, xayiş edirəm. Üstünü çıxart, gəl. Bilirəm, günaydın Azərbaycana hazırlaşırdılar. Çünki bəzi süjetlər falan var idi. Qoluna nə olur? Nə yapıyorsun, Sultanım? Görüşüm. Görüşü birlikdə izləyək də, deyirəm görüşü, ata ilə qız 33 ildən sonra üz-üzə gəlsin. Mikrofon götür, Emin bəy. Mərak etdim, provadan çıxdım, direkt gəlin dedim, nasılsın, iyi misin, hər şey yaxşı mı? Hər şey yaxşıdır, hər şey gözəl. Bu Azərbaycan dili müəllimini öldürəcəm, bə səni Azərbaycan dili. Hər şey yaxşıdır, mən şöyle oturub. Bəxtiyar bəyin yanında otur. Deyirsən, görüşməyəcək. Doğuş bəyə o qədər çox istəyirəm ki, bir qardaş kimi. Doğuş bəyə yəqin məni başa düşər ki, necə bir o uşaq əllərdə böyüyüb. Onun bugün mənə vurduğu udarlara görə, o gəlib bugün o uşağı görə bilməz. Doğuş bəyə, sizin qızınızın yaşadıqlarını çox gözəl başa düşür. Sizi yox. Bəli, başa düşür. Çünki özü də ləbdir. Siz günaydın Azərbaycanda bu həftə Doğuşun anası Nurhəyat xanımın uşaq əlindən necə alınıb ilk dəfə, yəni bu günə qədər heç yerdə açılmayan sirri günaydın Azərbaycanda açacaq, ona görə də onsuz da bilirəm, həftə sonu bizə baxırsınız, amma elə həftə sonu ekran qarşısında oturun. Bu heç. Amma Doğuş bəy, siz də ananızı neçə illər sonra tapdınız? Atandan imtina mı elədi? Ben nə atamdan, nə anamdan imtina eləmədim. İkisi ilə görüşdüm mü, ikisi ilə də? Ben babamı yıllar sonra Show TV aracılığıyla bulabildim. O da akli dengesini yitirmişti. Sahip çıktım. Her ne olursa olsun ata atadır, ana anadır. Benim şeyim bu. Eğer ananız size, ilk kimi taptın, ananı yoksa atanı? İlk anamı taptım. Aha, dayan. Ananı tapanda ana sana şart koydu mu ki atanla görüşmeyeceksin? Ya öyle şey olur mu? Uşak mı? Yani şart koysaydı da. Bir şey değişmez. Hiç ne değişmezdi? Atanla görüşeceydin, düz mü? Aklım var, fikrim var. Niye görüşmeyeyim? Bu Doğuş Bey'in fikriydi. Ki görüşme istedim. O Doğuş Bey'in fikriydi. Doğuş Bey, hayiş ederim. Görüşme. Ne kadar vakit atanın yanında olmuşsan sen? Ben... Hiç vakit. O 4 yaşından atılıbdı küçelerde. Uşağı evinde. Hoşçakalın hanım. 4 yaşına kimi saklayıp mı? 4 yaşına kimi saklayıp ama saklamasalar ondan daha yakışıydı. Bəs bu uşağı elden ele ne kadar satılar?
Biri alıp biri satıp biri bu kişi alıp, mi? Kemandar mı ben satır? Ben onların hamsının elleri var. Ay sen o bu sirri ay Allah. Aşkına hoş geldin kan. Aç ben sen kapatın. Değilsen adamı tanımıram axı. Ana ben tanımıram. Yalandan ne derdeyim ki tanıyorum. Tanımadığım adam ne derdeyim ki? İndi hoş geldin hanım tanıyorum. Bağlanıp her şeyi açıp dese ben de seni geçim, koruyorum axı. Ben mi satmışam o işe? Yok. Bəs nə tərdir? Sif də mənim uşağım. Sən kamandarı günahlandırma, çünki kamandarın ona bay yenə ürəyin zadın getməsin, xahiş edirəm. Xoşqədəm xanım, xoşqədəm xanım. Söz deməyə də qorxuram bərdən eynə gedir. Xoşqədəm xanım, burada deyir ki, aferistik edir. Sən gördün ki, dəfələrlə mənim dalınıram. Yox, bəli, təzyiqi çox yüksək qalxır gedir. Bu gün də təcili yardımla. Amma indi deyirəm özünə. Nə qədər də qan alıb gətirmişəm. Bilirəm. Davleniya çıxdı. Bilirəm, amma indi də bir dəqiqədə bir dəqiqə. Sən 2 dəqiqədən bir ürəyin gedəndə efirçə bir özünə su verin ona. Su ver Sabir. Ona qədər Bəxtiyar bəyin təşəkkürü var. Kamandar kişi gəlsin bu studiyaya qızı ilə görüşsün. Aman Allahım. Nə? Necə mikrofonu bir dəqiqə. Allah, xanım məni öldürəcəkdi. Nə deyirsən? Durub çıxacağım. Qaçacaqsan? Çıxacağım mən studiyadan. Oo. Sən gözündən düşürsən, yavaş. 15 dəqiqə səbirli ol, sonunu gözlə hər şey. Bu boyda tərəfini saxlayım, gözündən salırsan. Məncə, siz bu dramatik məsələni hələ burada ilə izləyin. Mənə elə gəlir ki, o qız o kişilərin internetə heç görüşməyəcək. Kim deyir onu? Mən deyirəm sizə. Siz yeganəni tanımadan onun haqqına girməyin. İmtina etməyəcək, görüşəcək. Yeganə tam fərqli bir dünyanın və ən gözəl dünyanın insanıdır. Amma bir o Elmira xanımın göstərişləri ilə hərəkət edəcək bir qız deyil. Qoy onun göstərişlərini yerinə yetirməsin. Amma bir yeganə ağıllı qızdır. O bilir ki, ona qardaş lazımdır, bacı lazımdır. Xoş gəlmə, bir şeyi qoy unutmasın ki, ata öz keyfində olub, birini alıb, birini boşayıb. Əzim, sənə nə var? Adamın ailəsi ilə sənin nə işin? Mən sözümü deyirəm də. Qoy o xanım bilsin ki, ona sədaqətli olan yeganə bu ana olub. Bir dəqiqə xahiş edirəm işinlə. Ay qardaş, onun neçə dəfə evlənməsinin məsələyə nə aidiyyatı var? Uşaq yadına düşməyib, tək xoş gedim xanım. Bacım. Can bacım. Necə sənin yadına düşmür? Mənim yadıma düşür, bax, 33 ildə axtardım. Yaxşı, niyə atan-anam dünyasını dəyişəndən sonra axtardın? Atan-anamdan qabaq axtarırdım, daha xoş gedin. Lütfən, bir dənə qısa bir ara, o görüşəcək. Görüşəcək.